Ermənilərin öz qaynaqlarını istinadən deyərək başlayaq. Dövlət anlayışı formalaşmağa başlayandan indiyə kimi bir çox xalqlar öz dövlətlərini yaratmağa başladılar. Bəzi etnik azlıqlarda ya birləşərək vahid dövlət yaratdılar, ya da var olan dövlətin himayəsinə keçdilər. Amma sonradan yaranan etnik azlıqlar da var ki, onları heç bir dövlət öz tərkibinə daxil etmədi. Bu vəziyyətdə onlar öz dövlətlərini yaratmaq eşqinə düşdülər. Təbii ki, bunun üçün də bir dəstəyə ehtiyac vardı. Bu cür etnik azlıqları siyasi piyon kimi istifadə etmək istəyənlər onlara sponsorluq edirlər. Bu dəstək sayəsində də onlar başqalarına məxsus olan torpaqları zorla mənimsəyərək özləri üçün dövlət yaradırlar. Bu cür etnik azlıqlardan biri də ermənilərdir. Erməniləri bir millət olaraq heç bir dövlət öz tərkibinə daxil etməsə də, siyasi piyon kimi istifadə edə bilmək üçün onlara sponsorluq edərək vahid dövlət yaratmaqlarına kömək etdilər. Və buna görə də ermənilər Şimali Buzlu Okeandan, ağ aylardan dəstək alaraq öz dövlətlərini formalaşdırdılar. Təbii ki, dövlətin idarəsini havada tətbiq etmək olmaz. Bunun üçün bir əraziyə də ehtiyac var. Bu əraziləri də sponsoru sayəsində oradan-burdan yığaraq Ermənistan dövlətini qurdular. Ölkə yaradılıbsa, bunun paytaxtı da olmalıdır ya yox? Yenə də sponsor sağ olsun. Türklər var olandan, türk torpağı olan İrəvan şəhərini Azərbaycan köksündən qopararaq Ermənistana peşkəş çəkdi. Amma sponsorda bir yerə qədər ölkə dövlət olaraq özünü sübut etmək üçün nə etmək lazımdır? Herodotu qəbrində təs çevirərək tarixi eruziyaya uğratmaq. Başqa nə cür özündən tarix uydura bilərsən ki? Əgər nə vaxtsa özünüzdən tarix uydurmaq eşqinə düşsəniz, etməniz gərəkən ilk və tək şey ad mənimsəməkdir. Qısaca, Ermənistan kimi. Bilirəm, sual dolu baxışlarla necə yəni deyirsiniz? Həm mən izah edim. Belə ki, Ermənistan indiki ərazilərinin tarixini mənimsəyib. Əvvəlcə özlərini bir xalq olaraq Hayq adlandırsalar da, sonradan nə hikmətdirsə, yaşadıqları ərazinin tarixini öyrənən kimi avtomatik erməni adlandırmağa başladılar. İndi biz də həmin o Herodotun belə xəbəri olmayan tarixə nəzər salaq, və ad mənimsəmə taktikasını da bu vəsilə ilə izah edək. Ermənilərin öz qaynaqlarını istinadən deyərək başlayaq. Deməli, belə, ermənilər özlərini Hayq adlandırdılar. Ancaq hazırda demək olar ki, bu addan heç istifadə etmirlər. Bu adın tarixi 5-ci əsrə dayanır. 5-ci əsrdə yaşayan Xora Musa adlı bir yazıcı öz əsərlərinin birində Nuh və onun gəmisindən bəhs edərkən Nuhun göçsəsinin adının Hayq olduğunu qeyd edir. Amma normal olaraq bu şəxs sonra ölür. Və çox güman ki, bunu itirib axtaran olmadığına görə ermənilər bu şəxsin adını Mofis olaraq dəyişib, özünü də erməni çıxarıblar. Hətta bu azmış kimi Hayqı da öz xalqlarının əczadı elan ediblər. Utanmasan oynamağa nə var ki? Adıma deyərlər Nuh hara, siz hara. Dinlər arası səyahət edən ermənilər indi də xristiyanlıqdan zərdüştiyə qiyabi keçid ediblər. Harda və nə zaman törədiyi bəlli olmayan qədim Ermənistanda din zərdüştlik dininə əsaslanırmış. Özü də Mitra Meyr ibadətinə köçlənib. Meyr ibadəti də Avesta kitabına əsaslanıb. Avesta görən nə mənə şeydir, ham ondan danışır. Biz də tariximizə salaq, inandırıcı olsun deyərək, zərdüştü belə erməni çıxaran hayqlar, hətta tanrılarının ermənin təqviminə istifadə etdiklərini də deyiblər. Bildiyimiz günəş təqvimini də erməni təqvimi kimi verdinizsə, da sizə sözüm yoxdur. Yox artıq daha nələr. Din dövlətdən ayrıdır deyimini əsas gətirərək, keçirik tarixçiləri belə şoka salan Ermənistan tarixinə. Ermənistan indiki ərazisi keçmişdə Pers imperiyasının ərazisi olub. Buna görə də ermənilər Pers imperiyasını qədim Ermənistan imperiyası adlandırırdılar. Ancaq bu dedikləri heç bir qaynaqda öz əksini tapmadığı üçün Pers imperiyası avtomatik olaraq Ermənistanı zəbt edən işğalçı oldu. Bu səhnə nəsə mənə tanış gəlir, tarix təşrarı nədir? Bunun niyəsi yox, alışmış qudurmuşdan betərdir dərlər. Baltaları daşa dəyən kimi Pars imperiyası çevrildi Part imperiyasına. Parfiya imperiyası kimi də bilinən
Part imperiyasının hökmdarı 1-ci Tiridatesi, qədim Ermənistan qurucusu olaraq dünyaya car çəksələr də, bu dəfə də alınmadı. Araşdırmalar göstərdi ki, Part imperiyası qədim İran imperiyası imiş, Tiridates isə İran hökmdarı imiş. Görürsən mi sən bu işi? Demək ki, nə imiş? Üstə açıq yatmaq olmazmış. Kıçı açıqda kalmış, çıxmaz rüyalara yatmış. Hələ bəzi erməni qaynaqlarında Ermənistan adını qədim Tuz dövlətlərindən biri olan Şupriya ilə əlaqələndirirlər. Şupriyanın Ermənistan adına nə əlaqəsi var dediyinizi sanki eşitdim. Xəbəriniz yoxdur, Şupriyanı erməni dilinə çevirəndə Arməni olur. Bəs bilmirsiniz ki, hər şeyin ermənicə qarşılığı Arməni-dir. Bu hələ harasıdır, hələ sizi qarşıda nə Armənilər gözləyir. Arməni-dən söz açılmışkən, sizə dünyada mövcud olan bütün dil qayda qanunlarını alt-üst edəcək, bir çevrilmə ilə tanış edəcəm. Frans Kafkanın Qriqoru bunun yanında nədir ki, hərflərə yumruq təpik girişərək, Urartunu Arməni ediblər. Bu canfəşanlıq elə belə deyil ki, Urartunu da Arməni edərək tarixi tam 12-dən vurublar. Bizim alimlərimiz Şpilkani pazar etməklə məşğul olarkən, onlar tarixi 2 dəfə yuyub səriblər. Baxlığın! Boy! Boy! Ay, moşu! Ay, indiki sulara baxıyın! Maykayı ağ salmışam, qara çıxıb. Ermənistan ərazisi, xüsusilə də qədim Azərbaycan torpağı olan İravan şəhəri, Erdin əvvəl 860-cı ildə qurulan Urartu dövlətinin ərazisi olub. Daha sonra bu dövlət Erdin əvvəl 6-cı əsrdə suqud edib. Nə təsadüfdür ki, suqud edən kimi yerini erməni satrab alıb. Amma yox, bu da qani etməyib nədirsə, Urartunun yerinə biz keçmişiksə, elə Urartu da bizi deyərək, Urartunu da öz adlarına çıxıblar. Bununla da tarixin ən dəyərli qaynağı olan Vüsütün abidəsinə adlarını yazdırmış oldular. Təbii ki, sonradan yaranan bir balaca etnik azlıq olaraq adları orada yazılmamışdı. Ancaq Urartu yazılmışdı. Urartunu da öz adlarına çıxaraq tarixə zorla adlarını yazdırmış oldular. Ad mənimsəmə taktikası da tam olaraq budur. Deyirəm, George Armani yaxşı ki sağdır. Yoxsa onu da erməni çıxarıb, şirkətini çoxdan mənimsəmişdilər. Mr. Giorgio Armani. Ermənilər ad mənimsəmə taktikası ilə ayaqlarının altına Urartunu qoyaraq daha yüksəkdən yapışmağa nail oldular İravan şəhərindən. İravan şəhəri Erdin əvvəl 8-ci əsrdə Urartu hökmdarı 1-ci Aqristi tərəfindən Erabuni qalasında salınıb. Bunu bildikləri üçün də ermənilər 1827-ci ildə İravan xanlığı ruslara tabi olan kimi məhz İravan şəhərini ruslardan tələb etdilər. Bunun nəticəsidir ki, 1828-ci ildə İranla Rusiya arasında bağlanan Türkməncə müqaviləsinin şərtlərinə əsasən İravan xanlığın ərazisi ruslara qalan kimi İravan şəhəri ermənilərə verildi və yenə bu müqaviləyə əsasən 21 mart 1828-ci ildə bu ərazilər erməni oblastı adlandırıldı. Hardan törədiyi məlum olmayan ermənilər Osmanlı və İrandan İravan xanlığın ərazisinə kütləvi şəkildə köçürüldü. İravan xanlığının dövründə bu ərazilərdə yaşayan insanların 90%-i Azərbaycanlı idisə, 1850-ci ildən sonra buradakı əhali nisbəti 56% erməni, 37,5% Azərbaycanlı, 5,5% kürt və 0,6% rus olaraq dəyişdi. Daha sonra 1989-cu ildə azərbaycanlıların Qərbi Azərbaycandan kütləvi deportasiyası ilə bu ərazilər həqiqi sahiblərin üzünə həsrət qaldılar. Sən demə azadlıq, aymış günəşmiş, o ayağa günə həsrət qalmışım. Həyat səsli külü bir keşmə keşmiş, doğma səsənə həsrət qalmışım. Buna rəğmən 5-ci əsrdə Haq tərəfindən əsası qoyulan ermənilər, Erdin əvvəl 8-ci əsrdə salınan İravan şəhərinə qədim erməni torpağı deyir. Bununla da özləri özlərini səhv çıxarırlar. Erdin əvvəl 8-ci əsr hara, 5-ci əsr hara, elə burdan görünür tarixlər nə qədər düzdür. Söylədikləri, inanma, hər şey yalan. Bu qədər elədikləri azmış kimi,
Bir də İrəvan şəhərinin salındığı Erebuni qalasını erməni dilinə çevirərək Erebunini Yerevan, Yerevanı isə Ervan etdilər. Bununla da Azərbaycanın əzəli torpağı olan İrəvan şəhərini tamamilə mənimsədilər. İrəvan şəhərini sadəcə İrəvan xanlığının ərazisi olaraq qəbul edib yerimizi rahatlamasaydıq, onların olmayan beyni ilə araşdırdıqları bu tarixi vaxtında ortaya çıxarsaydıq, indi Qərbi Azərbaycanımızdan olmazdıq. İrəvan şəhəri tarixi abidələr, mağaralar, qədim yaşayış məskənləri, tarixi əşyalar və s. bu kimi minlərlə əvəz olunmaz mənbələr məcməsidir. Odur ki, indidən sonra da ermənilər istədikləri kimi tarixi təhrif edə bilərlər. Tək İrəvan şəhəri onların dediyi hər şeyi təsdiq etdirməyə yetəcək qaynaqdır. Biz tək ərazi yox, böyük tarixi qaynaq etdirdik. Burdan bəzi tarixçilərimizə səslənirəm. Yastığınız qaz tükündən olsun, yoxsa toyuq tükü də olar. Yat mənim əzizim. Biraz da hər şeyi armani edən erməni dilinin mənşəyinə baxaq. Görək daha nələri armani ediblər. Erməni dilinin mənşəyi konkret faktlarla qeyd edilməyib. Özlərinin dediyinə görə erməni dili Erdinə və 6-cı əsrdə yaranıb. Daha sonra ərəb, yunan və urartu dillərinin təsirinə məruz qalaraq dəyişib. Başqa bir qaynaq isə urartu dövlətinin Erdinə və 6-cı əsrdə suqud etdiyini və suqud edən zamanda onun dilinin də yox olduğunu qeyd edib. Əgər erməni dili Erdinə və 6-cı əsrdə yaranıbsa, bəs necə suqud etmiş dövlətin, hətta yox olmuş dilinin təsirinə məruz qala bilər ki? Bəlkə də siz özünüz biraz yunan, biraz ərəb, biraz da türklərdən yığaraq özünüzə dil düzəltmisiniz. Yoxsa niyə lüğətinizin 70%-i türk mənşəli sözlər olsun ki? Hələ bir utanmadan da Urartu dilini qədim erməni dili adlandırıblar. Güya ki, Urartu dili yox olandan sonra erməni dili kimi ortaya çıxıb. Araşdırmacılar sağ olsun. Urartu dilinin əslində indiki erməni dili ilə heç bir əlaqəsinin olmadığını, daha çox Çeçen xalqının dilinə uyğun gəldiyini qeyd ediblər. Ya sən bu zəka ilə bu zamana qədər nasıl barındın? Dili mənimsəməkləri bəs deyilmiş kimi, baltanın lap kökündən vurub, istifadə etdikləri əlifbanı belə özünküləşdiriblər. Ermənilərin istifadə etdiyi əlifba qədim Afrika ölkəsi olan Efiopiyaya məxsusdur. Ancaq nə təhər ediblərsə, hansı dildə yazmağından asılı olmayaraq Efiopiya əlifbası deyə araşdıranda erməni əlifbası çıxır. Türkləri özünə düşmən hesab edən ermənilər dünyanın bir ucundə olan Efiopiyaya bunu edirsə, Azərbaycana nələr etməz? Türk olmaq zordur. Çünki dünya ilə savaşırız. Amma türk olmamaq daha zordur. Çünki türklərlə savaşırız. Ərazimizə, dilimizə olduğu kimi bir də mətbəximizə də göz dikiblər. Türk dünyası üçün əvəzsiz olan, xüsusilə də İslamı əhəmiyyət daşıyan aşureni erməni dilinə çevirərək arman, yox, bu dəfə heç tərcümə etməyə belə təşəbbüs göstərməyiblər. Elə aşure olaraq da adlandırıblar. Aşurenin sizinlə nə əlaqəsi sualına cavab olaraq da ikinci ad olaraq Nuhun pudingi adlandırıblar. Ay buna gerçekten gülerim. Bu hələ biridir. Hələ sizə bastırmanı bastırma, yarpaq dolmasını erməni dolması, lavaşı, böreği, çörəyi elə olduğu kimi təzəlikcə də lahmacunu lahmacunu olaraq təqdim etməklərini demirəm. Bu hələ azmış kimi Bakı paxlavasını da Yerevan paxlavası adlandırmaqlarını demirəm. Demək istəmirəm, dilim gəlmir. Mətbəximizi mənimsəməkləri azmış kimi bir də müstəqilliyimizə göz dikiblər. SSR-i dağılandan sonra rəsmi olaraq 23 avqust 1991-ci ildə müstəqilliklərini elan etsələr də, güya ki, Ermənistan Demokratik Respublikası 28 may 1918-ci ildə elan olunubmuş. Düz eşitdiniz, 28 may 1918-ci il. Qəsdən bu təqvimi seçib, öz uydurma tarixinizlə dünyanın gözünü boyasanız da bu işə yaramayacaq. Bu təqvim tarixə Azərbaycan Xalq Cümhuriyyətinin elan olunduğu möhtəşəm gün olaraq həkk olunub. Nə qədər çalışsanız da heç nəyinə üzərinə köncə sala bilməyəcəksiniz. Bəlkə 1813-28-ci illərdə
Bir deyən olmadı. Durun, ağalar. Axı bu yurdun öz sahibi var. Siz nə yazırsınız bayaqdan bəri? Bəs hanı bu yurdun öz sahibləri? Amma artıq bu yurdun da, onun üzərindəki haqqın da sahibi bizik. Gün gələcək, Ermənistanın himayədarına sığınaraq bizdən zorla aldıqlarının sahibi də yenə biz olacağıq. Sahib olduqlarımıza, vaxtında sahib çıxmamızı ilə. Hələlik.